jeden petr. Çox gözəl. Allah sizdən hamınızdan razı olsun. Allah qolunuza qüvvət versin. Canınız sağ olsun. Çox gözəl təşəbbüsdür. Lakin bu sizin bu təşəbbüsünüz burada yaşayanların üzünə tüpürmək kimidir. Çox gözəl. Yerində bir hərəkətdir. Çünki bunu insanlar özümüz eləyə bilərik. Çox asan onu eləyə bilərik. Ancaq sizə hər ehtimala qarşı çox sağ olun. Təşəkkürlər. Məni ən çox qıcıqlandıran nədir? Bir dənə bloka girirsən, hər qapının qarşısında müxtəlif kafel olur da. Məncə, o etapı keçmək lazımdır da. Qonşularla danışıb, ümumi bir şey eləmək, qorumaq, baxmaq, təmizləmək. Burada çətin bir şey yoxdur. Necə gedir? Yaxşı gedir. Məsələn, uşaqlar tələsirlər biraz. Deyirlər ki, yarışmaq lazımdır. Yəni, kim tez elədi, o udacaq. Amma yəni, ümumi rəsimdir də. Nəticədə bir rəsim görsənəcək. Nəticədə hamı odur da. Nəticədə hamı odur, amma hələ ki, uşaqlar onun fərqində deyirlər. Dadaş deyir ki, bunu ad günü keçirdirsiniz. Sən nə deyirsən? Məncə çox maraqlıdır. Bu qədər uşaqlar oynayırlar. Məncə onlar üçün çox maraqlı oldu və bizim üçün də çox xoş belə bir şeydir. Dadaş üçün maraqlı deyir. Gəl gedək dadaşın yanına. Dadaş səni anladım. Mən dedim ki, çox qəşəng olur. Gedək dadaşın yanına. Uranı xatırlamaq istəyirəm. Ay Allah. Burada yoxdur. Söhbət eləmişik biraz haqqında, amma sən yenə də xatırlayırsan. Aha. Cavidi. Bəli, yəni bula ad orda Hasan ağa da yoxdur. Görsən işləri var. Vüsal, ad günü barədə nə düşünürsən? İnşallah neçə illərə, yüz illərə ömürlər. Aqaşqa, ad günün mənası nədir? Ad günün mənası, belə adın mənasına görə desək, həm doğulduğun gün, yarandığın gündür. Onu niyə qeyd edirlər? Var nə deməkdir, yox nə deməkdir? Var yarı var, yox isə yox. Abi, video burada sona çatır, çünki biz qaçırıq, qaçırıq. Daha uzun olsa da oturub izləyərdim. Maraqlıydı. Biraz da müsahibə elə bil, çox olsa daha yaxşı olardı. Mən başa düşmürəm də izləyiciləri. Biridir qısa olsun, biridir uzun olsun. Mən yəqin maraq dairəsinə görədir. Biridir rəngli olsun, biridir rəngsiz olsun. Maraq dairə. Biraz da elə bil, çox depresiv olub, yox. Belə melanxolik, özüm belə musiqi. Özüm depresivin zamanda.